Masallı rayonunda yaz tarlada işlərinin qızğın çağıdır. Hazırda sahələrdə yay və payız fəslində bol məhsul götürmək üçün bütün qüvvələr səfərbər olunub. Kəndli fermerlər və torpaq mülkiyyətçiləri əkin biçərmə işləri aparır, torpağa və bitkilərə lazımi aqrotexniki qulluq edirlər. Bu il pomidor sahələrinə yüksək məhsul əldə etmək üçün fermerlər yeni suluğa üstünlük veriblər. Kiçik sahədən bol məhsul götürmək niyyətindədirlər. Artıq bir neçə gündür Masallıda fermerlər yaz tarlada işlərinə başlayıblar. Canlanma daha çox pomidor sahələrindədir. Xüsusi şəraitdə yetişdirilən pomidor şitləri dipcəkdə açıq sahəyə köçürülür. İlk dəfə rayonun Sərcuvar kəndində torpaq sahələrində daha çox damcı üsulu ilə pomidor əkininə başlanılıb. Əvvəlkilərdə 25 ton məhsul götürən fermerlər bu il dipcək üsulu ilə əkilən pomidor şitlindən 50 ton məhsul götürəcəklərinə ümid edirlər. 60 sotuk yerdir. 10 nəfər fərilərimiz işləyir. İlk dəfə də damcı ilə əkilir. Sortu gözəl və dijimdir, də, mançaysındır. Biz onları becədirib bankalara yığırıq. Ola çox gözəl məhsul verilir. Biz bizim kubrabes gec içir. Biz tez olsa, gözəl olar, yaxşı olar. Əkinimizi, tez məhsulumuzu götürərik. Hazırda Sərcvar kəndində fermerlər qısa müddətdə 30 hektardan çox sahəyə məhsulda ştil köçürüblər. Masallının Qəyəçöl kəndində isə pomidor sahələrində becərmə işləri aparılır. Pomidor ştilləri mövsüm boyunca 10-12 dəfə suvarılıb, zəravərcilərə qarşı 4-5 dəfə dərmanlanacaq. Qeyd edək ki, 1 hektar torpaq sahəsindən orta hesabla 40-50 ton məhsul götürmək mümkündür. Sahibkar Bəybala Əssadov 6 ildir ailəlikcə öz çörəyünü torpaqdan çıxarır. Bu il pandemiya səbəbindən az sahədə əkin işləri aparsa da pomidor şitlinin yaxşı məhsul verəcəyindən əmindir hər il məsələn 4 hektar, 5 hektar pomidor sahəsi əkirəm. Bu il isə 2 hektara yaxın əkmişəm. Bəzi çətinliklərimiz vardır. Məhsulu becərməsində sevizdə kübrəni vaxtı-vaxtında alamır. Pomidor dərişi vaxtı bizə kübrəni verlər. Birinci becərmədə biz kübrəni verməliyik ki, məhsul tez inkişaf eləsi və məhsuldarlığı da artırsın və faraş tərəvəzi tez dərə. Saat 8-də gəlirik sahəyə. Gün arta vaxt axşam saat beşdə çıxırıq. Çörəyimiz ancaq burdan çıxır. Sağ olsun, bizə bu şəraiti yaradıblar. Masallıda rayon ərazisində daha çox yapon növü olan pomidor, lajen, sultan, vətən sevimli sortları becərilir. Bu növlər artıq torpağa uyğunlaşıb. Elə ona görə də ildən ilə daha çox məhsul əldə etmək olur. Masalda çatanil 500 hektar pomidor əkilmişdi. Bu il lər isə 540 hektar plan nəzərdə tutulub. Orda əkin davam edir. Məhsuldarlılıq Masallıda 250-300 senten arasında hektardan məhsul götürülür. Bu il Masallıda pomidor sahələrində ümumilikdə 2000 ton məhsul götürülməsi nəzərdə tutulub. Məhsul bol olarsa gələcəkdə sahələrin artırılması planlaşdırılır. Qeyd edək ki, hazırda əkilən və bəcərilən pomidor sahələrindən məhsul iyun ayında yığılacaq. Nuranə Əliyeva, Rəcəb Hüseinzadə, Ölkə xəbər, Masallı.